Salyanda narkotikdən əziyyət çəkən rayon sakini həyat yoldaşını qətlə yetirib, eləcə də bir nəfəri bıçaqlayıb, özünə isə xəsarət yetirib. Qətl hadisəsi Salyan şəhər Ağamir Bağır küçəsində baş verib, meyid müayinə olunmaq üçün məhkəmə tibbi ekspertizasına göndərilib. Yaralı Zaur Sadıqov və Nahid Hüseynov isə Salyan mərkəzi rayon xəstəxanasına çatdırılıb. Hər ikisinə xəstəxanada ilk tibbi yardım göstərilib. Mərkəzi xəstəxanasının travmatologiya şöbəsinə kəsilib didilmiş yara diaqnozu ilə 2 xəstə müraciət etmişdir. Xəstələr müayinə edildikdə hər 2 xəstədə bədənin müxtəlif nahiyələrində kəsilib didilmiş yaraların olduğu müəyyən edilmişdir. Xəstələr ilk tibbi yardım almış, yaralar birinci dərəcəli cərrahi üsulla işlənmiş, hal-hazırda hər 2 xəstənin ümumi vəziyyəti kafidir. 5-10 dəqiqə döyürdü, evdən qırağa çıxdı, dedim hara getsən, dedi ki, qalmışam dünənlər, əynimə böyüdü. Gedim onu tez bazarda dəyişim, gəlim. Hələ getməklə uşağımdakı qorşu da işləyirdi fərlədə, usta hörgü hörürdü. Onu da qurdum, yürürdü ki, mama qızına, şəhədə, onu öz qızına ki, tez skoraya zəng elə, papanın vəziyyəti pisdir, oturub küçədə. Necə oturub edə? İndi bir dəqiqə çıxmadı bir qırağa. Gücürdüm mən də. Mən də gücürdüm, gücürdüm, oturub qoşunun evinin dalında, beləsi də torbada. Lül qanın içində. Boynunu vurublar ki, bu nədir beləsi? Dedi ki, mən kim vurdu? Dedi ki, gedən adı Nahir vurdu. Necə Nahir vurdu? Birdi o. Necə yəni səni vurdu? Sən ona nə yazın ki, ağasa? Dirəsini yolu gedirdin, onda qurdun daldan kimsə mən. Vurur bıçaqla, belə-belə. Mən də bilmirəm, öyüdə də xətəli yetirib, nağayrıb, çıxıb küçüyə ki, qabağına bu çıxıb da, bu bədbaxt çıxıb qabağına. Artıq Nahid Hüseynov şübhəli şəxs qismində istintaqa cəlb edilib. Qeyd etdik ki, qətlə yetirilən İlaha Hüseynova 3 az yaşlı uşaq anası olub. Nahid Hüseynovun narkotik asıllığından əziyyət çəkdiyi bildirilir. Arif Balakişiyev, Ümid TV, Salyan.